Vətən müharibəsinin qəhrəmanları olan qazilər evlərinə qayıdır. 44 gün davam edən döyüşlərdə əsas pay sahibi olan qüvvələrdən biri xüsusi təyinatlılar olub. Xüsusi təyinatlı qüvvələrin hərbi qulluqçusu Şəmsəddin Qurbanov doğulduğu Zaqatala rayonunda coşqu ilə qarşılanıb. Şuşa uğrunda döyüşlərdə yaralanmış qazimizi rayon ictimaiyyəti, ailəsi, dostları və qohumları qarşılayıblar. Mən fəxr edirəm ki, bu cür xalqın bu cür dəstəyinlə döyüşə getdim və Şuşa uğrunda yaralandım, qazi oldum. Mən fəxr edirəm ki, bu cürə xalqımız var. Ali Başkomandanımızın bizə olan inamını biz doğrultduq. Onun siyasi arenada qələbəsini biz ordu olaraq, onun hansı masaya vurduğu yumruq həmin biz orduydu. Həmin biz onu təmsil edirik. Vətən müharibəsində bir çox döyüş yoldaşının şəhid olduğunu deyən Şəmsəddin Qurbanov bildirib ki, onlar əsl qəhrəman kimi son damla qanına qədər döyüşüb. Azərbaycan xalqı böyük zəfəri bizə bəxş edən qəhrəmanları heç zaman unutmayacaq.